Gimnastları onsuz da yarışın favori gimnastları hesab olunurlar. Bu nəticə gözlənilən idi Yeva'dan. Xalçada isə növbəti Bolqarıstan təmsilçisidir Nikolova Stilyana. Görək o hansı nəticəni göstərəcək. Və sizin dediyiniz kimi bu idmançının balaca boyu da bir qədər nəzərə çarpır, amma və belə bir təsəvvür yaranır ki, sanki bu gimnastı uşaq bağçasından yeniyetme yaş grubunda olan gimnastlara benzeyir Stilyana. Buna bakmayarak düşünürüm ki, ümumilikde gösterdiği netice məhz böyük yaş grubuna layıklı neticedir. Çevikliğiyle fərqlənir bu gimnast her zaman. Neticesi çok maraqlıdır. Gəlin izləyin onun çıxışını.